Ölərəm demişdim ölsəm, ölə bilmədim bağışda, bu həyatı gözlərimdən silə bilmədim bağışda. Mənə qaldı sən gedəndən acı həsrətin əmanət, yiyəsiz qoyub bu dərdi gələ bilmədim bağışda. Nə qədər qəmim var idi, bir ömür səninlə böldüm, fəqət icrübi səninlə bölə bilmədim bağışda. Sevinərdim arda görsəm üzübi, üzüm gülərdi, bu dəfə daş üstə gördüm, gülə bilmədim bağışda. Arada deyirdin ölsəm özübi, Kamal çox üzmə, arada deyirdin ölsəm özübi, Kamal çox üzmə, elə bil yanındayam mən, elə bilmədim bağışda.